Belə bir sual göndərilib bizə ki, sizin bir çıxışınızı deyiniblər. Qeyd olunub ki, sevgi, sədaqət, qarşılıqlı münasibətlər bizim hansı hormonlarımız tərəfindən təyin olunur və necə tənzimlənir? Sizin oksitosin hormonu haqqında çıxışınızı dinləyəndən sonra bu sual yaranıb. Aynı, oksitosin başqadır, elində deyilər, sevgi hormonu. Aha. Əgər mən, tutaq ki, bu klinikaya gəlinə, məndə oksitosin yaranırsa, mən bu klinikaya gəlməyi sevirəm. Məndən asıl da öyle kimsə sevməyim və yaxud da sevməyim. Məsəl üçün, məlum olub ki, analar öz uşaqlarına süd verəndə onların beynində oksitosin yaranır. Oksitosin yaranır. Və süd verməsə, keçmişdə süd annələr olurdu. Ananın özünün südü yoxdur, qonşuda hansısa kiminsə südü var və o uşağa süd verirdi. Sonra gəlsə o uşağın toyunda və s. o süd anası daha aktiv iştirak edirdi, nəinki özünün bioloji anası. Yəni, süd verməyən analar uşaqlarını atada bilərlər. Ona qarşı münasibətdə kəskin ola bilər. Bağlılıq olmur da onda. Bağlılıq az yaranır, az yaranır. Yəni, oksitosinin yaranmasına səbəb xoş münasibətlərdir, qayğıdır, diqqətdir və insanın başa düşməkdir, anlamaqdır. Və bəzən ola bilir ki, hətta bizi anlayan adam var, bizi başa düşən adam var, diqqət göstərən var, amma o adama qarşı oksitosin yoxdur. Onda o adamı sevmək mümkün deyil, sevə bilmirsən. Vazopressin sədaqət hormonudan mı? RS3-334 gen tərəfindən idarə olunur. Əgər bu gen dominantdırsa, çoxlu vazopressin ifraz olunur. Vazopressin beyində belə adamlar sədaqətlidirlər. Dövlətinə sədaqətlidirlər, dostuna sədaqətlidirlər, həyat yoldaşına sədaqətlidirlər. Əgər vazopressin azdırsa, həmin adamlar dostuna da, sevgisinə də... Artırmaq mümkün deyil o. Yox, onu, bu genetik olan şeydir. Bizim davranışlarımız, bu hormonların miqdarı, hərəkətlərimiz atamızdan, anamızdan aldığımız genlərin hesabına tənzim olunur. Yəni, bu genlərin hesabına bizim hansı davranış formamız var, biri emosionaldır, biri soyuqqanlıdır, biri təmkinlidir və belə. Bunu artırmaq, azaltmaq, kənardan verirlər oksitosin, məsələn, yaxud da vazopressin, kənardan vurulanda vazopressin sidik ifrazını qarşıdına alan antidiuretik kimi təsir edir. Yaxud da oksitosin vururlar, doğuş vaxtı uşaqlığın əzəllərini yığır. Beyində lazım olan oksitosin, vazopressin və digər mediatorları genetik olaraq beyin hüceyrələrində necədirsə, o cür olur. Bax, belə. Yəni, bir insan özü ailəsində belə deyək də, sədaqətsizliyi varsa, bu o deməkdir ki, onun oğlu, qızında da şeylər ola bilər genetik olaraq. Genlərin yarısını atadan alır, yarısı anadan alır. Hansı gen uşaqda dominant olacaq, bu artıq lotereya məsələsidir. 50-nin 50-yə ehtimaldır. Yarısını oradan alır, özü sədaqətlidir axı. Və ona görə də uşaqlar sədaqətsiz olacaq, yaxud sədaqətli olacaq deyə bir şeylər yoxdur. Bir də insanın aldığı tərbiyyə, ətraf mühit, məsələn, uşaqlıqdan aşılırlar, bunu eləmək olmaz, bunu eləmək pisdir, danlayırlar və s. uşaqda müəyyən bir fikirlər formalaşır. Bizim hər birimizin güvəndiyi insanlar var. Onlar bizim valideynlərimizdir, sonra müəllimlərimizdir, sonra avtoritet hesab elədiyimiz yazıçılar və alimlərdir. Və onlar hesablı bizim beynimizə informasiya yönəlir. Tutaq ki, məsəl üçün, mən Britaniyada da olmuşam, mənim atam aparır kilisiyə, bir bu xaçdır, xaçı görəndə belə eləmək lazımdır, isə peyrəmbəd kimdir, mənim beynimə informasiya. Və yaxud da mən soruşuram, 200 yaşlı uşaqlar ən çox suallar verirlər, o ulduz nədir, o gül nədir, o ağrı nədir, filan şey nədir, peşman şey nədir və valideynləri ən çox güvəndiyi insanlar ona informasiya verirlər. Və mənim beynimdə, hər kəsin beynimdə ətraf aləmin sözlərlə modeli yaranır. Məsələn, mənim modelimdə yaranıb ki, tutaq ki, həyat yollaşına xəyanət eləmək bu doğru işdir, ölü, bu ayıb olan işdir, artıq model yaranıbdır, hər kəsin öz beynində bir model yaranıbdır. Bizdə, bilirsiniz nədir, problem nə vaxt yaranır? Biz öz modelimizi yeganə, doğru, düzgün model hesab edirik və ətrafımızdakilara öz modelimizi sırmağa çalışırıq. Yox, sən səhvsən, bu belədir. Yox, sən düz düşünmürsən, bu belədir. Sən haqsızsan, bu belədir. Amma o adam belə düşünə bilər, bu birisi başqa cür düşünə bilər, biri ateist ola bilər, biri dindar ola bilər, biri kosmopolit ola bilər, biri əşkilən millətçi ola bilər. Hər kəsin beynində uşaqlıqdan aldığı informasiyada olan model qurubdur. Sadəcə onu anlamaq lazımdır, başa düşmək lazımdır və salam. Hətta fərqli fikirlərdə olub bir-birini anlayan insanlar, bir-birilə söhbət edilməyə bacaran insanlar, mən onlara mədəni və ziyalı insanlar deyirəm.
fərqli fikirlərlə də, amma rahat oturub söhbət edə bilirlər. Amma bir də var ki, yox, sən haqsızsan, bunun başı kəsilməlidir, bunun belə olmalıdır, bu belə olmalıdır. Belə şey olmur. Yəni, hər kəsin özünün modeli var. Ya ona öz argumentlərinlə həmin adamın modeli dəyişməyə çalışmalısan, o da mübahisə ilə yox. Mübahisə həmişə o ilə nəticələnir ki, tərəflər özlərinin haqlı olduğuna əvvəlkindən çox inanırlar. Mübahisədə qalib gəlmək qeyri-mümkündür. Hətta mən tamaşaçılara deyirəm ki, zəlzələdən və zəhərli ilanlardan necə qaçırsınızsa, mübahisədən o cür qaçın. Mübahisədə qalib gəlmək qeyri-mümkündür. Qalib gələndə belə uduzursan. Bax, təsəvvür edək ki, indi mən sizdən hansısa məsələ var da mübahisə edirik. Mübahisə edirik, mən sizə subutlarının, argumentlərini göstərdim ki, bax, siz səhvsiz. Bu əslində belədir. Siz pərt oldunuz, insanların içində sındınız və bunun günahkarı kimdir? Siz kim görürsünüz? Məni görürsünüz. Mənə qarşı olan hörməti biz və s. düşücü yaşağı az olacaq və yeni bir düşmən olduğundan kimlənsə boş bir şeyin və mənasız bir şeyin üstündə mübahisələr çox ailə boş şeylərin üstündə olur. Ailədə də belədir. Boş bir şeyin üstündə maman gəldi bunu mənə dedi, bacın gəldi bunu mənə dedi, filan kəs niyə mənə belələdi, niyə mənə gül almadı, niyə mənə nə bilim, nə eləmədim. Bu şeylərin üstündə gəlir boş cəfən şeylərin üstündə daha önəmli şeylər qalır kənarda. Detalların üstündə mübahisələr çıxır və mübahisə gəlir, ayrılmaya gətirib çıxarır, boşanmaya gətirib çıxarır, nəticədə uşaqlar qalırlar belə başsız və s.